Qardaşım, bu nə yurd? Bu nə məmləkət? Adamın əti tökülür. Hansısa gedənin, yol ötənin biri nə oturanı dinc qoyur, nə durana imkan verir. İnsanlar qayğı qayğı, kredit kredit can verir. Hara getsən, hara baxsan, eyni mənzərə, eyni ağıl, eyni nağıl. Hər addımda bir daş göyərib, hər işdə bir əngəl bitib. Dünən sevgilinlə kölgəsində öpüşdüyün ağacın yerində bugün görürsən ki, heykəl bitib. Qardaşım, bu nə yurd? Bu nə məmləkət? Yaşayırsan, yaşa görür.